Hazırda media nümayəndələri terror hücumu ilə bağlı İranın ölkəmizdəki səfirliyindən açıqlama gözləyirlər. Ətraflı hazırda səfirlik binası qarşısında olan əməkdaşımız Səkinə Bababəyeva məlumat verəcək. Salam Səkinə, eşidirik səni. Salam, hər vaxtınız xeyir olsun. Tamaşaçılarımızı da salamlayırıq. Bəli, biz artıq saatlardır İranın ölkəmizdəki səfirliyinin qarşısındayıq. Bizimlə birlikdə burada digər media əməkdaşları da var. Təbii ki, burada dayanmaqda məqsədimiz məlumdur. Biz İran tərəfindən açıqlama gözləyirik. Amma saatlardır qeyd etdiyim kimi İran səfirliyinin qarşısında olsaq da hazırdakı dövrə qədər heç bir açıqlama yoxdur. Və yaxın saatlarda da olacaqmı? Buna ümid azdır. Müxtəlif dövlətlər tərəfindən bu hadisə terror aktı kimi qiymətləndirilir. İran tərəfi isə həm terrorçudan hədəflərin yayındırılması, həm də beynəlxalq ictimaiyyətdə yanlış rəyin formalaşdırılması məqsədi ilə müxtəlif yalanlar uydurur. Bunlar arasında məsələnin məişət problemi olması, qatilin içəri övladları ilə gəlməsi kimi yalanlar var. Təbii ki, bunlar yalandır. Yayılan videolarda da gördüyünüz kimi, müşahidə kameralarına düşən görüntülərdə də gördüyünüz kimi qatil içəri tək daxil olur və səfirliyin önündə dayanan polis əməkdaşı hadisənin qarşısının alınması istiqamətində heç bir cəhd göstərmir. Azərbaycan polisi isə saatlardır bizimlə birlikdə səfirliyin yaxınlığında dayanıb və burada gücləndirilmiş iş rejimində çalışırlar. Qeyd etmək istəyirəm ki, baş vermiş hadisə İranın xüsusi xidmət orqanları tərəfindən təşkil olunmuş terror aktıdır. Qatilin əsl məqsədi səfirlikdəki hər kəsin qətlə yetirilməsi idi. O öz niyyətinə, çirkin əməlinə tam olaraq nail olmasa da, məlum olduğu kimi hücum nəticəsində bir nəfər həyatını itirib, iki nəfər isə yaralanıb. Qeyd etmək istəyirəm ki, Azərbaycan tərəfi İrandan məsələ ilə bağlı obyektiv araşdırma gözləyir, amma buna ümid çox azdır. Biz burada olmağa davam edəcəyik, biz və digər media əməkdaşları burada olmağa davam edəcəyik və məlumatlar yeniləndikcə tamaşaçılarımıza da çatdırmağa çalışacaq, amma hələlik çatdırmaq istədiklərimiz bunlardan ibarət idi. Buradayıq, açıqlama gözləyirik. Hələlik isə heç bir açıqlama yoxdur. Dediyim kimi biz burada olmağa davam edəcəyik. Çatdırmaq istədiklərim bunlardan ibarət idi. Buyurun, söz yenidən sizdə. Çox sağ ol Səkinə, ətraflı məlumata görə.